da gelmektedir. Biraz sonra onları biz göreceğiz. Ama hal-hazırda benim hem söhbətim var. Onlar da çok uğurlu layihələri imza atıblar. Türkiye'nin İzmir şehrinde, İzmir bilirsiniz Bakı ile kardeşleşmiş şehirlerden biridir ve İzmir şehrinde iki büyük möteber bir tedbire imza atıblar. Hal-hazırda istedim ben qonağımı size təqdim edeyim. Hem söhbətimi size təqdim edeyim. Azərbaycan Dövlət Akademik Filarmoniyanın quruluşu rejissoru, musiqişünas, Gənclərə Dəstək layihəsinin koordinatoru Ayla Kerimova Zekeriya. Ayla Hanım, hoş gelmişsiniz. Sizi təbrik edirəm bu gözəl, belə deyək, uğur münasibetiyle, bu bayram münasibetiyle, bilirəm, sənət adamının tamaşaçılarla görüşü, bak, belə bir uğura imza atması onun için böyük bir təntənədir, böyük bir bayramdır. Uğurlar arzulurum sizə və elə başlayaq söhbətimizə İzmir'de keçirilən iki tədbir haqqında bir ümumi məlumat verərdiniz tamaşaçılarınız. Hər kəsi salamlayıram səhər çağı verilişinin tamaşaçılarını. Çox sağ olun ki, efirinizə dəvət etmişsiniz. Ənənəvi olaraq hər zaman layihənin uğurlarından mühtəşəm konsertlerinden sonra siz bu efirə bizi dəvət edirsiniz. Deməli, bəli, siz düz qeyd etdiniz. Azərbaycan Respublikası Mədəniyyət Nazirliyinin təşkilatçılığı ilə 17-18 may Türkiye'nin İzmir şəhərində ard-arda, iki gün ard-arda çox gözəl, mühtəşəm tədbirlərimiz keçirilmişdir. Bu tədbirlərdə Dövlət Filarmoniyasının Gəncərə Dəstək layihəsinin çox aparıcı, istedadlı gəncləri, iştirakçıları, Respublika Beynəlxalq Müsabiqələr laureatları, prezident mükafatçıları, prezident təqaüdçiləri iştirak etdilər. Çox, seçmə iştirakçıları. Bəli, seçmə iştirakçıları idi. Çox ciddi hazırlaşmışdıq biz bu tədbirlərə artıq neçə aydır ki və gözəl çıxışlarımız oldu. Ayla xanım, maraqlıdır mənə, repertuarınız nədən ibarət olur? Deməli, çox tarixi bir hadisələrlə əlamətlərdir. Aha. Bu iki tədbirimiz. 17 may deməli İzmirdə Ege Universitetinin Dövlət Musiqi Konservatoriyasında Fikrət Əmirovun, görkəmli Azərbaycan bəstəkarı Fikrət Əmirovun 100 illiyinə həsr olunmuşdu birinci tədbirimiz. Belə də adlanırdı konsert. Fikrət Əmirovun kamera instrumental və vokal musiqisi irsi gənclərin təfsirində adlı konsert. Fikrət Əmirov mahnıları ümumiyyətlə Türk seyircisinə çox yaxındır. Onlar hələ o dövrlərdən bu yana Fikrət Əmirovun mahnı yaracılığına çox böyük diqqət edirlər. Bizim ifaçıların orada oxuduğu mahnılar onların da dillər əzbəridir. Ümumiyyətlə Azərbaycan deyəndə məhz o mahnılar, yəni Fikrət Əmirovun ciddi musiqisi bir tərəfə, yəni mahnı janrında yazdığı bəli, mahnılar, melodiyalar da çox tanışdır. Ciddi musiqisi Fikrət Əmirovun bir sıra... Görüntülər də gedir. Bəli, xanım, Fikrət Əmirovun bir sıra əsərləri səsləndi həmin gün. Deməli... Özəl səhnədir, həm Azərbaycan, həm də Türk bayrağı adı. Muğam poeması, Sevgi valsı, siz dediyiniz kimi Fikrət Əmirovun gözəl əsərləri, Göy göl, Mən səni araram. Ha, və Mən səni araram, deməli, xor kapelasının solisti Nurlan Abdulazadə onu ifa edərkən Ege Universitetinin konservatoriyasının rektoru, profesor Özgə xanım usta göz yaşlarını saxlaya bilmədi. Bəli, çox isti qarşıladılar bizi. Artıq solistlərimiz gənclərə dəstək layihəsinin iştirakçıları. Səsi gəlir, bəlkə biraz dinləyə bilərik mi əziz rejissorumuz? Göy. Bu görüntü ikinci konsertlendi. Cangir Cangirov'un Qarabağ mahnısı səslənib. Dediğiniz gibi o mövzuya uyğun bir repertuar seçmişsiniz. Mövzuya uyğun ikinci konsertimiz Şuşa ili çərçivəsindədir. Burada deyir axı, gözəl Şuşa bir tamaşa. Bir tamaşa, Şuşanın dağları, Azərbaycan xalq mahnıları, xalq rəqsləri və bəstəkar əsərlərini səsləndi həmin gün. İkinci konsertdə. Bəli, birinci konsertdə dediyim kimi Musiqi Konservatoriyasının rektoru Özgə xanım səhnəyə də deməli, səhnədən konsertin sonunda uşaqları işte İştirakçıları diplomlarla təltif etdi, sertifikatla özel hediyeleri oldu ve bizi sahneden bırakmırdılar. Ve artık gənclərimiz İzmir'de solo konsertlerle iştirak etmeye teklif alıblar. Bu
təsvir edin ki, bu gənclərimiz üçün çox böyük bir uğurdur, təcrübədir. Bu Azərbaycan mahnısının, Azərbaycan daha doğrusu mədəniyyətinin, musiqisinin böyük bir uğurudur və bir də təmsilçilərimiz belə dəyərli ifaçılar olanda, belə gözəl ifaçılar olanda, əlaxsus gənclərimiz olanda, mən belə deyərdim, Türk seyircisinin də bir maraq dairəsini əhatə eləyir. Ona görə bax belə təkliflər mən tam gözləyirdim bu cümləni, bu fikri ki, belə bir şey olacaq. Çünki onlar biraz bu işdə daha təcrübəlidirlər və sərraf dinləyicidirlər. Baxırlar, əgər ona tələbat varsa, təbii ki, o təkrarlanır o konseptlər. Nə deyək, sizə uğurlar arzulayırım. Çox sağ olun. Buradan mən Mədəniyyət Nazirliyimizə təşəkkürümü bildirirəm ki, Gənclərə Dəstək layihəsinə hər zaman dəstək olurlar və bu artıq 2-3 ay ərzində bizim ikinci səfərimizdir xaricə. Bundan qabaq, bir neçə ay bundan qabaq Gürcüstanda, Tbilisi şəhərində Gənclərə Dəstək layihəsi 5 illiyini qeyd eləmişdi. Mən elə bu efirdən də danışmışdım bu konsert haqqında və artıq ikinci konsertimizdir. Onu da qeyd eləmək istəyirəm ki, o xanımın adını çəkməyə bilmərəm. Zəminə Babayeva Yalçın, necə oldu bizim orada iştirakımız? Bu xanım, Azərbaycanlı xanım, qanun ifaçısı, Milli Konservatoriyanın məzunudur. Hal-hazırda Ege Universitetinin Dövlət Musiqi Konservatoriyasında doktorantdır və həmin gün Fikrət Əmirovun 100 illiyi yubileyində deməli, orada kitabının təqdimatı da deməli, baş vermişdir. Kitabın da adı gözəldir. Kitabın Türkiyə və Azərbaycan musiqisində Qanun İfaçılığı adlı kitab nəşr etmişdir. Çox yerinə düşdü bu söz söylədiniz. Mən də ilk olaraq başlayanda müxtəlif fikirlər səslənirdi qanun haqqında söyləyirdilər və adətən söyləyirdilər ki, şərq aləti Azərbaycanda belə deyək, ifa olunmuyub. Yəni, mən də biraz axtardım, araşdırdım və Nizaminin əsərlərində qanuna rast gəlinir. O da qanuna çox böyük önəm verir Nizami öz əsərlərində. Və bu da bir sübutdur ki, Azərbaycanımızda o gözəl alətlərin sırasında məhz qanun da var. Hətta bu xanım da, Zəminə xanıma da buradan təşəkkürlərimizi bildirir. Bəli, təşəkkürümüzü bildirir. Çox gözəl qarşıladılar bizi. Həm Türk, həm də Azərbaycan musiqisində qanunun və mən onu da qeyd edim ki, bu xanım ilk Azərbaycanlı qanun ifaçısıdır ki, nəinki Türkiyədə, xaricdə deməli qanun haqqında yazıb. Xaricdə və qanun haqqında yazıb, deməli, və çox böyük bir araşdırmalar etmişdi, aparmışdır. Bəli, burada Fikrət Əmirovun atasının da Məşədi Əmirovun şəkili də var. Bəli, əsrin əvvəllərində İstanbulda onun konsert zamanı, özdə əziz tamaşaçılar, başında da fəs, çox gözəl bir şəkili vardı, qanunla bir yerdə. Bəli, bu şəkil o kitabda da yer alır. Baxmayaraq tarçalan olub, amma tar ifaçıları gözəl alətləri ifa etməyi bacarıblar. Mən deyirəm ki, Ayla xanım, söhbətinizi hələ ki, burada bir vergül qoyaq. Qanundan danışırıq. O, hətta səntur da var. Bəli, bəli. Nə gözəl. Xanımlar, xoş gəlmişsiniz. Milli Konservatoriyanın baş müəllimi, prezident mükafatçısı, Xalq Çalğı Alətləri Orkestrinin solisti Nataman xan Həsənova və onun gözəl tələbələri, Milli Konservatoriyanın tələbələri, məzunları bugün sizə gözəl ifa edəcəklər. Deyir, çalsın sazlar, çalsın bu gecə, Ala Türka başlasın. Vur usta kanunun tellərinə xanəndələr çağlasın. Eşidək sizi xanımlar. Thank you.
Təşəkkür edirik xanımlar. Çox sağ olun. Hal-hazırda gördüyünüz bu gəncəcik gözəl xanımlarımız Həsən Rzayevdən Çargah Rapsodiyası səsləndirdilər. Çargah muğamının bütün gözəllikləri bu 5-6 dəqiqəlik əsərdə özünü göstərir. Xanımlar, çox sağ olun. Kvintet deyə bilərik mi? Kanon kvinteti. Hə, 5 nəfərdə. Ansambldır. Belə Səntur da belə baxanda eynidir. Struktura çox az fərqlidir. O xanım hətta qanunda da ifa edir. Hə, nə gözəl. Bəli, Türkiyə həm İzmirə, həm Santurunu aparmışdı, həm də qanunda da ifa etdi orada. Çox gözəl, çox gözəl. Xanımlar, minnətdarıq. Çox sağ olun deyirik sizə. Aylı xanım, biz söhbətimizi davam etdirək. Bir az əvvəl rejissorumuz ekranları gətirdi o kadrları. Sizin ikinci konsertdən, yəni mayın 18-də keçirilən konsertdən ki, bu konsert bütün Şuşa ilinə həsr olunmuşdu. Buradakı konsertdən bir az ətraflı danışaq. Bəli, arda-arda konsertlərimiz oldu. 17-si və 18-i. Çətin olsa da belə çox gözəl çıxışlar etdi gənclərimiz. İkinci konsert düz qeyd etdiniz. Şuşa ili çərçivəsində oldu və bayaq demişdim ki, Azərbaycan xalq rəqsləri, xalq mahnıları və Azərbaycan bəstəkar əsərləri səsləndi. Axırda konsertin sonunda Qarabağ şikəstəsi ilə xanəndəmiz Zümrüd Məmmədova ifa etdi bu əsəri, Azərbaycan ritmik muğamını. Deməli, tamaşaçılar arasında deyərdim ki, yarısından çoxu azərbaycanlılar idi və siz təsəvvür edin bizi necə qarşıladılar və çox belə isti qarşıladılar. Mən düşünürəm ki, Ayla xanım, azərbaycanlılar öz yerində, amma sənət elə bir şeydir ki, istənilən ölkənin o vətəndaşını özünə cəlb eləyə bilir. Ən xüsus Azərbaycan musiqisində bu gözəl bir potensial var, bu uğurumuz var bizim. İlk olaraq budur. Bir az əvvəl söylədiyim kimi doğru düzgün ifaçılar və doğru bir ifadə olandı. Bu lap belə 4-də 4 olur. Qarabağ şikəstəsini düşünürəm ki, sevməyən bir tamaşaçı yoxdur. Hələ türklər özləri də ayaq üstə alqışlayırlar. Çünki o zil səsləri, boğaz qaynatmaları biraz sırf Azərbaycana məxsus bir özəllikdir deyənə çox onlara da qəribə gəlir, onlara da çox gözəl gəlir. Buradan efirdən istifadə edib mən Suat bəy Qorxmaza təşəkkürümü bildirirəm. Kim idi Suat bəy? O təşkilatçılardan biriydi. Həm İzmir bələdiyyəsinə təşəkkürümü bildirirəm. Bizi çox gözəl qarşıladılar, çox isti münasibət, çox qonaqpərvər idilər. Türklər demiş ki, ağırladılar sizi. Bəli, bəli. Və əlbəttə ki, deməli, bizim orada müşahidə, gənclərimizi konsert, iki konsert boyu müşahidə edən piyanistimiz, əməkdar artisti Qara Qarayev adına kamera orkestrinin direktoru Nərgiz Əliyev orada bizimlə idi. Hər zaman gənclərimizə dəstək olur və türklər özləri də türkçə deyirlər. Şaşırdıq ki, biz Nərgiz xanım bütün konsert boyu hər bir iştirakçıya müşahidə etdi. Onun əməyi çoxdur, əziyyəti çoxdur. Çox gözəl, çox gözəl. Siz söylədiniz piyanist, elə piyanodan söz düşmüşkən, gənclərə dəstək layihəsi çərçivəsində artıq bildiyim qədərilə anonslar da bizim Mədəniyyət kanalında səslənir, göstərilir. Piyano festivalı başlayacaq və çox şaxəli bir başlayır. Çox şaxəli bir festivaldır. İstər caz musiqisində, istər bəstəkar mahnılarında, istər türk sənət musiqisində, istər yəni musiqinin bir neçə janrlarında piyano aləti özünü tam şəkildə göstərəcək. Şahin növrəsini səhv eləməmizdə təşkilatçılığı inandı. Şahin bəyə də buradan uğurlar arzuluyuruq. Bu barədə eşidək sizə Ayla xanım. Bəli, bugün anons verim. Bugün səhər efirdək, axşam isə konsertdək. Buyurub, hər kəs gələ bilər. Bu konsert açıq qapıdır, sərbəst giriş olacaq bu konsertdə. Azərbaycan Dövlət Akademik Filarmoniyasının kamera və orqan musiqisi zalında 19:00-da Gənclərə Dəstək layihəsi iştirakçıları hamısı piyanistlərdir. Bildiyiniz kimi, Dövlət Kamera Orkestrinin müşayiəti ilə dirijor Valid Ağayev olacaq rəhbərliyi altında. Gözəl, möhtəşəm bir konsert keçiriləcək. Burada yaş həddi 8-14 arası olacaq uşaqlarımız. Deməli, musiqi məktəblərindən ən yaxşı, ən öndə gedən və istedadlı piyano ifaçıları seçilib. Murad müəllimin çox böyük əməyi var, filarmoniyanın direktoru. Bəli. Və əlbəttə ki, Şahin müəllim də əməkdar artistimiz bu piano, First Music Piano Beynəlxalq Festivalının təsisçisi Şahin Növrəslidir və ona da təşəkkürümüzü bildiririk ki, bu layihəyə imkan yaratdı. Mədəniyyət Nazirliyi də dəstək oldu ki, gənclərə dəstək layihəsi də yer alsın bu Beynəlxalq Festivalda. Özləri sizə deyim, çox şaxəli bir
festival olacaq bu. Bir neçə janrları əhatə edəcək və düşünürəm ki, gələn qonaqlarımız, qonaq iştirakçılar, ifaçılar hər zaman olduğu kimi yenə də çox gözəl bir belə deyək, alqışlarla ölkələrinə gedəcəklər. Minnətdarıq siz Ayla xanım. Bax, bu işlərdir. Siz bir növ hesabat xarakterli bizə məlumat verdiniz. Tamaşaçılarımıza çox sağ olun. Mən sizə minnətdaram, çox sağ olun. İnşallah sizi yenə gözləyəcəyik. Hər bir uğurunuzda bizim mədəniyyət kanalı özəlliklə səhər çağı. Rəhbərliyə də çox sağ olun bildirirəm. Sizin bütün heyətə, əziyyəti keçən hər kəsə təşəkkürümü bildirirəm. Sizə də uğurlar arzuluram. İfaçılarımıza təşəkkür edirəm. Amma bir ifaçımız da var. Biraz əvvəl Ayla xanım ötəri olaraq onu qeyd elədi. Amma istəyirəm hal-hazırda onu eşidək. Onun da səsini eşidək, onun da sədasını eşidək, sonra yenə proqramımızda qaldığımız yerdən davam edəcək. Minnətdaram.